Ali təhsil müəssisəsinin elmi şurası maliyyənin xərcləmə istiqamətini özü tənzimləməli idi. APA xəbər verir ki, bunu Elm və Təhsil Naziri Əmin Əmrollayev AMAN-ın ümumi yığıncağında çıxış zamanı deyib. Nazir bildirib ki, gənclərə vəd verməkdən sə, səlahiyyət və maliyyə verməliyik. Stat. Hazırda bu zalda gənc alimlər arxada yələşib. Hesab edirəm ki, bu elm sahəsində gənclərə münasibəti göstərir. Onları özümüzdən uzaq tutmaq Azərbaycan elmində gənclərə verilən rolun göstəricisidir. Gənclərə vəd verməkdənsə səlahiyyət və maliyyə verməliyik. Statın sonu. Nazirin sözlərinə görə xarici də təhsil alan gənclər artıq ölkəyə qayıdır. Onların metaforik mənada ön sıralara çəkməliyik. Bundan qorxmamalıyıq. Təkcə vəd verməklə nə sülmür? Gənc alimə ev verməkdənsə ona elə maaş verək ki, həm özünə ev ala bilsin, həm də motivasiyası olsun, deyə Əmin Əmrollayev əlavə edib.